Son günlər Rusiya ordusunun Ukrayna ərazisində heç bir hərbi zərurət daşımayan yaşayış və sosial infrastrukturun vurulmasını şahid oluruq. Bir neçə gün öncə endirilən hava zərbələri nəticəsində Azərbaycanın Xarkovda yerləşən Fəxri Konsulluğunun binası da ciddi dağıntılara məruz qaldı. Maraqlıdır, müharibə qaydalarının pozulduğu bir vəziyyətdə beynəlxalq hüquq bu barədə nə deyir? Belə məqamlar Cenevrə Konvensiyası ilə necə tənzimlənir? Azərbaycan Fəxri Konsulluğunun binasının atəşə tutulması da bu müharibənin nə qədər ədalətsiz və qanuna zidd olduğunu, eyni zamanda kobud bir formada aparıldığının göstəricisidir. Biz məlumatlara baxsaq görərik ki, orada Xarkovda çoxlu sayda Azərbaycan əhalisi insanlar yaşayırdı və o azərbaycanlılar oradan digər Ukrayna vətəndaşları kimi təxliyə olunurlar. Təbii ki, onların təxliyə olunmasını, onların təhlükəsiz bir yerə köçməsini bizim Xarkovdakı konsulluq təşkil edir. Belə bir vaxtda Azərbaycan konsulluğunun binasının vurulması, işin iflic edilməsi, işin pozulması, orada zəruri sənədlərin məhv edilməsi və s. bu ciddi şəkildə həm qanun pozuntusudur, həm də qeyri-insani, qeyri-humanitar bir yaşayışdır. Diplomatik əlaqələr haqqında Viyana Konvensiyası var, 63-cü il. Onun müdafiəsi altına düşür. Həmin konvensiyaya görə, Viyana konvensiyasına görə, deməli, diplomatik konsulluğun binasının, onun arxivinin, sənədlərinin qorunması, hətta müharibə dövründə qorunmasına cavabdeh konsulluğun yerləşdiyi dövlətdir. Amma indi vəziyyət necədir? Dövlət nə edə bilərdi ki, bu baş verməsin müharibə şəraitində? Bunu edibmi? Və yaxud etmə imkanı var idi mi? Siyasi şərhçilərin bildirdiyinə görə Ukrayna ərazisinin faktiki görüntüsü təcavüzkar müharibədə bütün qaydaların pozulduğunu əks etdirən mənzərədir. Əgər bugün Ukraynada Azərbaycan səfirliyinə məxsus konsulluğun səfirliyinin inzibati binasına zərbələr yendirilirsə, bu artıq müharibənin nəzarətdən çıxması və insanlıq müharibə qanunlarına zidd bir formada davam etdiyini və dərinləşdiyini göstərir. Ona görə də Azərbaycan səfirliyinin, Azərbaycan konsulluğunun, eləcə də bütün digər ölkələrin, Ukraynadakı səfirliklərinin, konsulluq binalarının, ümumiyyətlə hərbi zərurət daşımadığı halda hər hansı bir obyektin məqsədyönlü şəkildə vurulmasını, dağıdılmasını insanlıq və müharibə qanunlarına zidd hesab edirik. Bütün bunların durdurulması üçün dünya birliyi lazım olan addımları atmalıdır. Ukraynanın məruz qaldığı bu təcavüzkar müharibədən müharibənin mümkün qədər dayandırılması üçün dünya birliyi əlindən gələn etməlidir. Qeyd edək ki, müasir beynəlxalq hüquqa görə hər hansı bir dövlətin ərazi bütövlüyünə, suverenliyinə, dinc əhalisinə, ərazidəki strateji obyektlərinə vurulan ziyan yol verilməzdir.